Salam, idman xəbərləriyle tanış olun. Azərbaycan Kubokunun 2-1 final mərhələsinin ilk oyunlarının vaxtı müəyyənləşib. Apelin 13-də keçiriləcək hər iki qarşılaşma Bakıda baş tutacaq. İlk oyunlara ev sahibliyi edən Neftçi də Qarabağda ev oyunlarını Baksel Arenada keçirdiyindən sonuncular Inter Arenaya üst tutublar. Belə ki, Ağdamlılar Simurgu Interin meydanında qəbul edəcək, Bankirlər isə Baksel Arenada Neftçinin qonağı olacaq.